Hər vaxtınız xeyir olsun, Kanal 13-ün efirində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatmağı üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycan Respublikasında 76 yeni koronavirus infeksiyasına yoluxma faktı qeyd alınıb və bir nəfər dünyasını dəyişib. Nazirlər Kabineti yanında operativ qərargahdan verilən məlumatda, koronavirus üçün götürülən analiz nümunələri müsbət çıxmış 1953-cü il təvəllüdlü, şəkərli diabet xəstəsi olan vətəndaşın səhhətinin stabilləşdirilməsi ilə bağlı aparılan reanimasiya tədbirlərinin nəticə vermədiyi, bu səbəbdən vəfat etdiyi bildirilib. Hazırda isə həmin şəxsin ailə üzvləri və ünsiyyətdə olduğu digər şəxslər müəyyən edilib, karantinə götürüldüyü bildirilib. Hazır ki dövrədək ölkəmizdə 717 nəfərin koronavirus infeksiyasına yoluxma faktı müəyyən edilib. Onlardan 44 nəfəri müalicə olunaraq sağalıb, 8 nəfər vəfat edib. 665 nəfərin isə xüsusi rejimli xəstəxanalarda müalicəsi davam etdirilir. Həmin şəxslərdən 23 nəfərin vəziyyəti ağır, 31 nəfərin vəziyyəti isə orta ağır qiymətləndirilir. Digərlərinin səhhəti stabil olaraq qalır. Qeyd edək ki, ötən müddət ərzində yeni yoluxma hallarının müəyyənləşdirilməsi ilə əlaqədar 53.300 test aparılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi işsizlər üçün nəzərdə tutulan 190 manatla bağlı daha bir məlumat verib. Məlumatda məşğulluq haqqında qanunvericiliyə əsasən işi və qazancı olmayan, işsiz kimi qeydiyyata alınan əmək qabiliyyətli şəxsin işsiz şəxs hesab olunmadığı diqqətə çatdırılıb. Əmək müqaviləsi və mülki hüquqi xarakterli müqavilələrlə işləyən şəxslər, sahibkarlar, mülkiyyətində kənd təsərrüfatına yararlı torpaq payı olanlar, əyani təhsil alan tələbələr, Azərbaycan Respublikasının silahlı qüvvələrində xidmət edənlər və başqa sahələrdə çalışan vətəndaşlar məşğul şəxs hesab olunduğundan onlara işsizlik statusu verilmədiyi bildirilib. Bir dəfəlik ödəmənin hazırda dövlətdən sosial ödəniş alanlar istisna olmaqla ünvanlıq prinsipi əsas götürülərək pandemiya dövründə zərər çəkən işsizlərin alacağı bildirilib. Yəni bir dəfəlik ödəmənin işsiz olan və heç bir gəliri olmayan vətəndaşlara verilməsi nəzərdə tutulur. Koronavirus infeksiyasının yayılmasının qarşısının alınması məqsədi ilə tətbiq edilən xüsusi karantin rejiminin pozulmasına görə 861-i Bakı şəhərində olmaqla Respublika ərazisində nəqliyyat vasitələri ilə hərəkətdə olan 1499 nəfər Azərbaycan Respublikası İnzibati Xətalar Məcəlləsinin 211-ci maddəsi ilə inzibati məsuliyyətə cəlb edilib. Baş Dövlət Yol Polisi İdarəsindən verilən məlumatda ümumilikdə 1 apreldən bugünədək Respublikanın o cümlədən paytaxtın avtomobil yollarında xüsusi karantin rejiminin pozulmasına görə 6945 hərəkət iştirakçısının inzibati məsuliyyətə cəlb edildiyi bildirilib. Bugün Dövlət İmtahan Mərkəzinin rəhbər şəxsləri arasında növbəti 3-cü video konferans keçirilib. Videokonferansların keçirilməsində əsas məqsəd fəaliyyətin onlayn təşkili, cari işlər, onlayn imtahanlar, onların layihələndirilməsi, nəzarət sistemi və digər IT məsələlərinin həlli imkanlarının müzakirəsindən ibarət olub. Dövlət İmtahan Mərkəzindən verilən açıqlamada təxirə salınan imtahanlar ali və orta ixtisas təhsil müəssisələrinə sənəd qəbulunun vaxtı, eləcə də digər tədbirlərin qrafikinin Azərbaycan Respublikası Nazirlər Kabineti yanında operativ qərargahın qərarlarına uyğun olaraq müəyyən ediləcəyi və bu barədə ictimaiyyətə məlumat veriləcəyi bildirilib. Qeyd edək ki, Dövlət İmtahan Mərkəzinin inzibati binalarında vətəndaş qəbulu müvəqqəti dayandırılsa da, müraciətlər 1653 çağrı mərkəzi, elektron post, sosial şəbəkə hesabları, həmçinin Dövlət İmtahan Mərkəzinin regional bölmələri üzrə telefon vasitəsilə cavablandırılır. Türkiyə Prezidenti Rəcəb Tayyip Erdoğan Fox televiziyasının məşhur aparıcısı Fatih Portakal barəsində cinayət işinin açılması üçün İstanbul Baş Prokurorluğuna müraciət edib. Dövlət başçısı məşhur aparıcını sosial şəbəkədə yalan və xalqı çaşdırmağa yönəlmiş məlumatlar paylaşmaqda ittiham edir. Rəcəb Tayyip Erdoğanın vəkili Ahmet Özel dövlət başçısının yazılı müraciətində milli həmrəyliyin önəminin vurguladığını, könüllülüyü əsasında kampaniyaya göstərilən təvəccühdən bəhs etdiyini bildirib və tarixi bir nümunə olaraq təkalifi milliyə qanunundan bəhs edib. Vəkil Ahmet Özel Fatih Portakalın etdiyi paylaşımda Rəcəb Tayyip Erdoğanın əmanətçilərdən zorla və sadə istənləcəyi yönündə işlətdiyi ifadələrin yalan olduğunu vurğulayıb. Bunların tamamilə yalan və xalqı çaşdırmağa, aldatmağa hesablanmış ifadələr olduğunu
və bu səbəbdən cinayət işinin qaldırılması ilə bağlı prokurorluğa müraciət etdiklərini də qeyd edib. Fatih Portakalın sözügedən paylaşımında isə bu ifadələri yer alıb. Təkalifi milliyə yada salınaraq bir də çətin günlərdən keçirik deyilərək, əmanəti və ya ehtiyatı olanlardan pul istənilməsin. Korona sonrası ödəyək deyirlərmiş bir də. Olmaz. Olmaz deyə bilmirəm təəssüf ki. Qeyd edək ki, təkalifi milliyə qanunu Türkiyənin istiqlaliyyət müharibəsi dövründə ordunun ehtiyaclarını qarşılanmaq üçün hazırlanan qanun olub. Qanuna görə ehtiyac olduğu təqdirdə xalqa məxsus mülk və ya pul müsadirə edilə bilər. İranın Səhiyyə Naziri Səid Nəməki parlamentdə deputatlara müraciətində İranın koronavirusu nəzarət altına ala bilmədiyini, yalnız may ayının sonuna dək nəzarətə götürə biləcəklərini bildirib. Səid Nəməki infeksiya prosesinin uzanmasının iqtisadiyyata da ciddi ziyan vurduğunu, bu səbəbdən səhiyyə ilə bağlı qərarların iqtisadiyyatı çökdürməyəcək qərarlar olmasına çalışdıqlarını vurğulayıb. Qeyd edək ki, İranda virus daşıyıcılarının sayı 62.589 nəfər, infeksiyadan ölənlərin sayı isə 3.872 nəfərdir. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.